Birləşmiş Krallıq Parlamentinin Azərbaycanla parlamentlər arası dostluq qrupunun rəhbəri Bob Blackman ötən həftə Azərbaycana səfəri zamanı Ağdamda mina təmizləmə prosesini izləyib. Bu barədə siyasətçi Twitter hesabında məlumat verib. Ağdamda minalardan təmizləmə sayəsində nəzarətli partlayış baş verib. Erməni qüvvələri tərəfindən Azərbaycan ərazisinə 1 milyondan çox mina qoyulub. İndi cəsur insanlar onları təmizləyirlər ki, azad edilmiş ərazilər yaşayış binaları və kənd təsərrüfatı üçün istifadə olunsun, deyə Blackman bildirib.